sizin de işin var. Stop, stop, stop. Dediler ki işlerini yürüp Bakı'ya gayet. Sebep? Siz ki benden yakışı bilirsiniz. Ben nice başlamışamsa, ele de bitireceğim. Yoksa hiç aynı. Böylece onun önünden Katır Mehmet filmini alırlar. Filmin kuruluşu başka rejissora havale edilir. Halbuki bu filme başlamazdan evvel o şartlarını evvelceden ileri sürmüştü. Müdahale olmayacaktı. Senaryo onun özüne məxsus olacaktı. Ama bu şartlar bazı rehber şəxsləri qane etmir ve ona her adımda mani olmaya çalışırlar. Nihayet məqsədlərinə çatırlar. Belki de hiçbir rejissora Azerbaycan kino tarihinde ona edilen təzyiqlər, ünvanına söylenilen haksız tənqidler olmayıb. Yalnız büyük şəxsiyyətler haksız təzyiqlərin karşısında tab gətirə bilirlər. Azerbaycanın büyük kino rejissoru, qətiyyət ve iradə sahibi Hüseyin Seyidzadənin dosyesini vərəqləyirik. Hüseyin Mirəlioğlu Seyidzadə 1912-ci il oktyabrın 13-də İrəvanda anadan olub. Atası Mirəli bəy tacir, anası Ruqiyyə xanım isə evdar qadını idi. Ailə 1918-ci ilə qədər Qəmərlidə yaşayıb. 1918-ci ildə 8 yaşlı Hüseynin ailəsi doğma yurdu tərk edərək əvvəl Tiflisə, sonra isə Bakıya köçməli olur. Bakıya köçəndə Hüseyn artıq 3-cü sinifdə oxuyurdu. Həyatda qarşılaşdığı ilk ən böyük faciəni də elə uşaqlıq illərində yaşayır. Kiçik yaşda atasını yitirir. Atası Mirəli bəy Qarsda vəfat eləyir və elə orada da dəfn olunur. Atasının vəfatından sonra Hüseyni və ailəsini əmisi Mirqasım Seyidov saxlayır. O, qardaşının övladlarını özününkülərdən ayırmır. Onları öz doğma balaları kimi böyüdür. Hüseyn Seyidzadənin bacısı Həqiqət xanım şərqdə ilk xanım ortoped travmatoloq idi. ...1928-ci ildə Bakı İşçi Teatrında kütləvi səhnələrdə çıxış eləyir və burada aktyor kimi fəaliyyətə başlayır. Elə həmin il teatr onu Leninqrada təhsilini davam etdirməyə göndərir. Orada Dövlət Fəhlə Gənclər Teatrında təcrübə keçir. 1930-cu ildə Bakıya kinostudiyaya qayıdır. Həmin il o, ilk Komsomol buruğu bədii filmində neftçi rolunda çəkilir. Hüseyn Seyidzadənin bacısı Zəhra xanım xatirələrində danışardı ki, Hüseyn tez-tez dərsi buraxırdı, kinoya qaçırdı. Pulu olmayanda seansdan sonra stulların arxasında gizlənib o biri seansa da baxırdı. O elə uşaqlıqdan kinoya bağlanmışdı. Tale də onu kinoya gətirdi. Hətta anam Ruqiyyə ilə məni də kinofabrika aparıb Əlsizlər filminə çəkdirmişdi. Azərbaycanın əməkdar incəsənət xadimi, məşhur rejissorumuz Hüseyn Seyidzadə Azərbaycan kinosu üçün çox az film çəksə də, lakin onun filmlərinin hamısı
Azərbaycan kino tarixinə qızıl hərflərlə daxil olub. Lakin bu insanın taleyi o qədər mürəkkəb olub ki, onu həmişə özü deyərdi ki, mənim deyir həyatda baxtım gətirməyib. Amma sənətdə öz istədiyinə nail olub. Onu da deyirdi ki, mən deyir çox belə necə deyərlər, həyatdan deyir o qədər də lezzet ala bilməyən bir insanam. Çünki başım həmişə qovğalarda olub. Amma məni yaşadan sənət olub. Məni yaşadan çəkdiyim filmlər olub. Hüseyin Seyidzadə hələ 8 yaşı olanda bu Qərbi Azərbaycanda bunun ailəsi o erməni-müsəlman qırğınına məruz qalır. Və ailə başını götürüb bu yerlərdən, bizim o gözəl torpaqlarımızdan köçüb gəlirlər Bakıya. Və o Bakıda bunların çox qəribə bir taleyləri olub bu ailənin ümumiyyətlə. Bunlarda iki qol var. Mən bir dəfə bir məqalə yazdım. Qoşa qanad. Bir nəslin iki qoşa qanadı. Biri Seyidzadələr qanadıdır, biri də Bağırzadələr. Deməli, qanadın biri gedir çıxır, deməli, Dilarə Seyidzadə hal-hazırda da yaşayır, özü də təqaüddədir. Gözəl bir tarixçi alimimizdir. Hələ Ulu Öndərin vaxtında onun yanında işləyirdi Dilarə Seyidzadə. Bax, bu bir qoldu bu. Amma öbür qolda ki, Hüseyin Seyidzadədir ki, kinoya gəldi. Cavan vaxtlarından, çox cavan vaxtlarından, hardasa bir 15-16 yaşı olanda o toxuculuq fabrikində işləyirdi, fəal işləyirdi. Amma sonra bunun o incisənətə olan meyli gətirib gəlir onu teatra. Və teatrda aktyor kimi iştirak edir. Lakin bu da onun üçün çox azlıq təşkil edir. Və ona görə də Seyidzadə Moskvaya gedir və Moskvada Kinematografiya İnstitutunda rejissorluq fakültəsində oxuyur. Hüseyin Seyidzadə bir ilə yaxın Bakı kinostudiyasında rejissor köməkçisi işləyir. 1931-ci ildə isə Moskvaya yola düşür. Ümumittifaq Dövlət Kinematografiya İnstitutunda təhsil alır. Kulişov və Eisensteinin rejissorluq emalatxanasında Limfilm, Masfilm, Maksim Qorki adına kinostudiyada təcrübə keçir. Bu studiyalarda istehsal olunan filmlərdə rejissor asistenti, ikinci rejissor işləyir. Sovet ekranının adlı-sanlı ustaları Petrovun, Aleksandrovun, Lütkeviçin rəhbərliyi altında çalışır. 1936-cı ildə institutu qurtarıb Bakıya qayıdan gənc mütəxəssis kinostudiyada Bakılılar, Bir Ailə bədii filmlərində dublyaj rejissoru, rejissor asistenti işləyir. Gedin deyil qonşuya, ay bərbat, bərbat. Versin mənə qızını, ay bərbat, bərbat. Onun müstəqil rejissor kimi kino həyatı Ayna filmi ilə başlayır. Amma elə ilk dəfədən də uğursuzluğa düçar olur. Niyazi Bədəlovla birlikdə çəkdiyi film məlum olmayan səbəblərdən yarımçıq dayandırılır. Bundan sonra yarımçıq qalan Aynanın materiallarından istifadə edərək müharibə mövzusunda yeni bir film çəkirlər. İmran Qasımovun ssenarisi əsasında 1943-cü ildə hazır olan film bu dəfə Sovqat adlandırılır. Baş rolü Leyla Bədirbəyli ifa edir. Niyazi Bədəlovla Seyidzadə şu yaxın dost idilər. İkisi də düşürlər bunlar Eisensteinin qruppasına. Eisensteinin qruppasında oxumaq böyük bir xoşbaxtlıq və böyük bir şərəf idi. Amma çox qəribədir ki, birinci kursdan sonra Eisenstein Hüseyin Seyidzadəni bədii kinodan ayırıb aparır, salır onu sənədli kinoya ki, səndən gələcəkdə yaxşı sənədli kino ustası olacaq, bədii kino ustası olmayacaq. Təxminən belə sözlər deyir ona
və mənim qanı qaralır və məcbur olur gedib oxumağa orada Mikhail Rom'un sinifində. Bu da böyük sənətkar idi. Amma Seyidzadə bədii filmlər rejissoru olmaq istəyirdi. Tale ilə getirir gəlir ki, Seyidzadə sənədli filmləri öyrənməklə bərabər boş vaxtlarında yenə də gəlir Eisenstein'in qruppasına və onlarla bir yerdə oturub dinləyir onun mühazirələrini. Və beləliklə də institutu qutaranda Seyidzadəyə sənədli film çəkmək üçün diplom verirlər, amma o imtina eləyir. Çox qəribədir, xarakter vardır Seyidzadədə. Və o 5 il universitet orada institutu qutarır Moskvada, amma diplom almır. Çünki diplomu müdafiə eləmir. Ona bir kağız verirlər ki, sən 5 il ərzində burada dinləyici oldun. Amma Seyidzadənin heç vecinə də dördü. Çünki o yığdığını artıq başına yığmışdı. Bilirsiniz, o savadı almışdı o. Qeydib gələndən sonra bunlar balaca bir film çəkmək istəyirlər. İkisi də ötkəm adam olduqlarına görə o film yarımçıq qalır. Çünki öz dillərinin bəlasına düşürlər. Və Niyazi Bədəlov da o cümlədən də Seyidzadədir. Və ondan sonra çox qəribədir. Niyazi Bədəlov bədii filmlər üzrə Eisenstein'in kursunu qutarmağına baxmayaraq 90 il yaşayır, onun 70 ilini kinematografda sənədli filmlər ustası kimi tanınır, rejissoru olur. Bədii filmlər çəkmir. Amma Seyidzadə baxmayaraq ki 5 il oturur, deməli sənədli filmlər öyrənir. Amma ömrünün sonuna qədər bədii filmlər çəkir. Böyük rus kinorejissoru Mikhail Rom Respublikanın kino rəhbərliyinə göndərdiyi 20 mart 1953-cü il tarixli məktubunda Hüseyn Seyidzadənin ona göndərdiyi Azərbaycanın incəsənət ustaları film konsertinin ssenarisini təhlil edərək bu işin uğurla tamamlanacağına əminliyini bildirir. Növbəti məktubunda isə özünün Rus məsələsi filmində bir il ərzində staj keçən Hüseyn Seyidzadənin müstəqil çalışmaq, aktyorlarla işləmək bacarığından yazır. Məktubundakı mən inanıram ki, Seyidzadə filmə quruluş verə bilər. Onun müstəqil yaradıcılığa başlamaq vaxtıdır. O, məndən əlavə Petrov, Aleksandrov, Yudkeviç kimi sənətkarlarla da çalışmışdır. Düşünürəm ki, Azərbaycanlı rejissorlar arasında Seyidzadə öz təcrübəsi, kinematografik bilikləri və bacarığı ilə seçilir. Cümlələri və sonda ev ünvanının göstərilməsi Mikhail Rom'un qayğıkeşliyini təsdiqləyir. Mən nə qədər qoca olsam da dəyərəm min cavana, çörəyi yemərəm mən yavana, yaxşı demərəm mən yamana, qurban edərəm mən canana, malımı, pulumu, canımı mən, gəl. Beləliklə, Üzeyir bəy Hacıbəyovun O Olmasın Bu Olsun musiqili komediyasına kinorejissor kimi quruluş vermək Hüseyn Seyidzadəyə tapşırılır. Gəl, mən ölüm, gəl. Ağ uzum gəl yanıma, canımı verərəm mən yarıma, qurban edərəm mən canana, malımı, pulumu, canımı mən. Heç bir estetik qanuna tabe olmayan, mənasız və zövqsüz çəkilmiş səhnələr, lüzumsuz vuruşma, qaçışma, haykülər, eybəcər oyunbazlıqlar. Rejissor işinin pərakəndəliyi hər obrazda, hər kadrda özünü göstərir. Bu sətirlər 9 dekabr 1956-cı ildə dərc edilmiş Kommunist qəzetindəndir. Hüseyn Seyidzadənin O Olmasın Bu Olsun bədii filmini tənqid edirdilər. Məsələn, Bazarda Qoşuların Davası, Rüstəm bəyin evindəki qalmaqal, hamam səhnəsi və bir sıra digər səhnələr nöqsan kimi göstərilirdi. Lakin bunların heç biri
filmin ekran ömrünü qısalda, şöhrətini, tamaşaçı sevgisini azalda bilmir. O, Dahi Üzeyir Hacıbəylinin eyni adlı operettasını Sabit Rəhmanın senarisi əsasında ekranlaşdırır. Bununla da Olmasın Bu Olsun onun quruluşunda Azərbaycan kino tarixinə ilk rəngli bədii film kimi daxil edilir. İlk rəngli film Dahi Üzeyir bəyin geniş tamaşaçı auditoriyasına təqdim olunan ikinci böyük əsəri idi. Əslində Məşədi İbad rolü üçün rejissor Hüseyin Seyidzadə aktyor Mirzağa Əliyevi seçmişdi. Lakin çəkilişlər başlayan ərəfədə aktyor vəfat etdiyi üçün rol Əliağa Ağayevə qismət olur. Bu şəxsiyyət Hüseyin Seyidzadə bu doğrudan da görkəmli rejissor idi və görkəmli şəxsiyyət idi. O amma bu görkəmli şəxsiyyət olaraq o özü də hamar insan deyildi. Hamar insan deyildi o. O çətin insan idi hardasa, hardasa. Məsələn bir epizod sizə danışım. Deməli getmişik biz Azərbaycan Tarix Muzeyinə və orada bir broşura var. Dövlət və İnqilab Leninin. Qasudarstva i revolyusiya. Deməli o broşuranı Hüseyin Seyidzadə istəyirdi filmində çəksin. Ki Qatır Məmməd bunu oxuyur, ya ona verirlər, bax belə də. Leninin əsəri. Deməli, gedmişik ora və bizi qarşılayır oranın müdürü, oranın direktoru. Püstəxanım idi o vaxtlar, Əziz Beyvan. O bizi qarşılayır, elə o salam verir, bu da salamı alır və deyir ki, mən bilirəm ki, siz o dövlət və inqilab broşurasını mənə verməyəcəksiniz, amma biz onu alacaq sizdən. Dönüb çıxıb gedir. Sonra mən də qalıram, baxıram rəhmətli Püstəxanım üzrünə. Püstəxanım da deyir ki, niyə ver, bəlkə verəcəkdir, niyə bu... bunu bir istə də bunu. Deyin ki, onu verin mənə də. Bilirsiniz, yəni Hüseyin Seyidzadə çox, nə tərdim sizə, üsyançı idi. Bax belə. Təxminən ekrana çıxdığı 2-3 il ərzində artıq dünyanın 40-dan çox ölkəsində göstərilən bu film Azərbaycan kinosunun şöhrətini dünyaya yaydı. İran, İraq, Yaponiya, Avstriya, Amerika Birləşmiş Ştatları, İsveçrə, Macaristan və digər ölkələrin tamaşaçıları filmə böyük maraqla baxırdılar. Və elə bu gün də O Olmasın Bu Olsun dünyanı dolaşmaqdadır. Hüseyin Seyidzadənin ikinci filmi Koroğlu olur. Belə bir qəhrəmanlıq dastanını ekrana çıxarmaq, bəylik kinomuzda ilk geniş ekranlı film yaratmaq rejissorun cəsarətinin təzahürü olsa da, senari Moskvada əsaslı dəyişikliklərə məruz qalır. Ümumiyyətlə, Koroğlu filmi O Olmasın Bu Olsun qədər uğurlu alınmır, amma bu Seyidzadəni heç də ruhdan salmır. İndi başlayır. İrəli Cəfər xanın üstünə! İrəli! Rejissor Həbib İsmailov Bakinski Raboçi qəzetində dərc edilən Xalqın Əfsanəvi Qəhrəmanı haqqında film adlı məqaləsində yazırdı. Əvvəla Koroğlu xalq kütləsinin rəhbəri olsa da, təəssüf ki, onun yürüşləri, döyüşləri filmdə ifadəsini yetərincə tapmayıbdır. Bizim zənnimizcə buna səbəb döyüşçülərin iri, orta planlarının olmamasıdır. Rejissor döyüşçüləri tamaşaçıya yaxınlaşdırmadığından, beləliklə kütlənin siması itirildiyindən biz döyüşçülərin əhvalını duya bilmirik. Baba! İldırımı gördün? Yox oğlum, bu ildırım deyil. Bu çəndibellərin qılınçları da çaxır. Bu xalqın azadlığı uğrunda vuruşan Koroğludur. 60-cı illərdə baş vermiş bir hadisə Hüseyin Seyidzadəni xeyli sarsıdır. Belə ki, şair Novruz Gəncəli Allahundovu ilə Hüseyin Seyidzadənin birgə yazdığı Var olun qızlar senarisinin ona məxsus olduğunu iddia edirdi. O məhkəməyə müraciət edərək bu senarinin onun 1961-ci ildə Azərbaycan jurnalında dərc edilmiş Bizim Sahildə adlı əsərindən oğurlandığını bildirir və senarinin çəkilişinin saxlanılmasını tələb edirdi. Uzun məhkəmə çəkişmələrindən sonra
Alla Axundova Hüseyin Seyidzadənin iştirakı ilə senarinin müəllifi kimi təsdiq olunur. Ancaq filmi 1974-cü ildə rejissor Eldar Quliyev çəkir. Hüseyin Seyidzadənin müstəqil rejissor kimi sonraki iki filmi Yenilməz Batalyon və Dəlikür olur. Yenilməz Batalyon istər peşəkarlıq, istərsə də nəzərdə tutulan dövrün pafasını özündə əks etdirmək baxımından rejissorun mükəmməl işlərindən biridir. Azərbaycan kinosunun ən yadda qalan nümunələrindən biri olan Dəlikür filminin taleyi isə xeyli ağrılı olur. Bəs Sovet dövründə nəyə görə Cahandar Ağa obrazının yaradılmasına razılıq verilmişdir? 11 iyun 1966-cı ildə İsmail Şıxlının Dəlikür filminin ssenarisi barədə Azərbaycan Film Kinostudiyasının ssenari redaksiya heyətinin baş redaktoru İsa Hüseynovun müzakirədən sonra imzaladığı rəydə deyilirdi. Müəllif Cahandar Ağanı əsrin başlanğıcında Azərbaycan kəndində hökm sürən dövrdə bəylik və özbaşınalığın tipik nümayəndəsi kimi təsvir edir. Və məhz buna görə də Cahandar Ağanın məğlubiyyəti bu adam üçün həyatın məntiqindən doğan bir nəticə olmaqla bərabər, eyni zamanda bütün feodal, patriarxal və zorakılıq dünyasının məhvi təsirini bağışlayır. Sizə kim ixtiyar verin mənim qorğumda ağalıq edirsiniz? Bu nədir? Bu nökəri kim bağla salın? Ya bu qoruqlar sənin deyil. Bəs kimindir? SSRİ Dövlət Kinematografiya Komitəsinə filmi təhvil verəndə Seyidzadəni məcbur edirlər ki, finalı dəyişsin. Əks halda film ekrana buraxılmayacaqdı. Filmin sonluğu əslində belə çəkilmişdi. Cahandar Ağa qazaqların başçısını qamçı ilə döyür. Sonra atışma başlayır. O qazaqların beşini öldürür. Onu vururlar. Cahandar Ağa özünü suya atır. Bununla da film qurtarır. Və ana kürmanı soxulur. Bəli. Aha. Necə? Burada biz mənə deyirlər. Necə olursa olsun bir azərbaycanlı Rusu döyə bilməz. Məni məcbur edirlər ki, həmin səhnəni kəsib çıxarım. Axı Cahandarı niyə layır öldürməlidir? Film uzun zaman bu cür göstərildi. Lakin xalq yazıçısı İsa Hüseynovun ciddi səyi nəticəsində filmin ilkin nüsxəsi tamaşaçılara təqdim olundu. Qatır Məmməd filmi ilə bağlı yaranan problem ona mənən böyük zərbə vurur. İlkin variyyatda Gəncəbasarlı qisasçı adlanan bu film studiyanın 25 oktyabr 1970-ci il tarixli əmri ilə Hüseyin Seyidzadəyə verilir. Ssenari isə Moskvalı kinodramaturqlar Mikhail Maklyarski və Kirill Rapoporta həvalə olunur. 14 fevral 1919-cu ildə Azərbaycan Cümhuriyyəti dövründə Göranboy ərazisində Qatır Məmmədin başçılığı ilə kəndlilərin polis məntəqəsinə və bir neçə gün sonra yerli mülkədarın malikanəsinə hücumuna sonrakı illərdə Sovet tarixçiləri tərəfindən inqilabi don qeydirilsə də, əslində bu hadisə vətəndaşa çevrilməmiş sakinlərin körtəbii cinayəti idi. Amma Seyidzadənin görmək istədiyi Qatır Məmməd başqa idi. Ümumiyyətlə, ilk vaxtlarda Seyidzadə tamam başqa bir Azərbaycanın haqqında film çəkmək istəyirdi. Amma
Artık emir təsdiq edilmişdi. Seyidzadənin karşısında tələb qoyulmuşdu ki, mərkəzin maraqlarına uyğun film çəksin. Mən bu ssenarini çəkə bilmərəm. Dramaturji xətti çox zəifdir. Bəzi personajlar heç aydın deyil. Onları açmaq lazımdır. Ona görə də mən bu ssenarini təzdən işləməliyəm. Başqa çarəmiz yoxdur. Sən necə ssenarini yerdən işləyə bilərsən? Bu film birbaşa Moskvanın nəzarətindədir. Güya birbaşa nəzarətdə olmayan hansısa filmimiz var? Hüseyin Seyidzadə ssenaridəki kəmkəsiri aydın görürdü. Ssenari müəlliflərinə məsləhətlərini vermək məqsədi ilə 3 dəfə Moskvaya ezam olunur. Müəlliflər də əvvəlcə ondan razılaşırlar. Acaq sonradan Hüseyin Seyidzadənin süjeti tamam dəyişdirməsinə qəti etiraz edirlər. 7 may 1972-ci ildə Moskvadan Bakıya kinostudiyanın direktoru Adil İskəndərovun adına məktub ünvanlayırlar. Seyidzadə təsdiq edir ki, onun rejissor konsepsiyası milli xarakterlər ruhundadır. Xahiş edirik, Bədii Şurada rejissor ssenarisini müzakirə edəsiniz. Deməli, Bədii Şura, hə? Nə olar? Mən etiraz eləmirəm. Amma mən sözümü demişəm. Qadam, elə ona görə mən səni çağırdım ki, bu məktubu sənə oxuyum. O ki, qaldı milli ruha, mənə belə çəkdiyim bütün filmlər milli ruhdadır. Bax, mən sənə deyirəm, mən sənin tərəfindəyim. Ona görə mən onu sabahları çıxartmalıyam müzakirəyə. Bir quru nəfəsim qalana qədər onlardan qisas alacağım. Kinostudiyanın Bədii Şurası ssenarini müzakirə edir. Nəticədə rejissor haqla çıxır və ssenaridəki çatışmazlıqlar aşkar olur. Uzun mübahisələrdən, çəkişmələrdən, yazışmalardan sonra filmin çəkilişinə icazə verilir. Yeni ssenari müəllifləri cəlb olunur. Hüseyin Seyidzadə ssenariyə öz əlavələrini etməklə çəkilişi başa çatdırır. Sizin de işin var. Stop, stop, stop. Dediler ki, Şəlikülənə gir, Bakıya qayıt. Səbəb? Siz ki, məndən yaxşı bilirsiniz. Mən necə başlamışamsa, elə də bitirəcəm. Yoxsa heç ayınlar. Yenə də məsləhət sizindir. Lakin kimlərinsə gizli oyunu nəticəsində film 1974-cü ildə Hüseyin Seyidzadədən alınır. Adi, burada yazılanlara sözün nədir? Ssenari üzərində öz bildiyi əməlləri həyata keçirib. Filmi istədiyi kimi yerini alıb. 1973-cü il dövlət planını pozub. Filmi vaxtında təhvil verməyib. Narahat olma, narahat olma. Həll eləyər, narahat olma. Mən kinostudiya işə düzəlmək üçün məcbur oldum, daxil olum Ədil İskəndərovun aktyor kurslarına, 3 illik aktyor kurslarına. Çünki o vaxtların kinostudiya daxil olmaq mümkün deyildi, işə düzəlmək mümkün deyildi. Orada 3000-ə yaxın adam işləyirdi və yer yox idi. Mən də deməli istədim ona daxil olum kinostudiya və orada başlayım deməli, bax bu bir xətlə gedib olum rejissor. O deməli həmin o Ədil İskəndərovun kurslarına, Ədil İskəndərov SSR-i xalq artisti, görkəmli aktyorumuz, onu tanımayan adam yoxdur. Olmaz, tapılmaz məncə Ədil İskəndərov tanımayan adam. Hə. Deməli ora imtahanları verdim, daxil oldum və 1-2 aydan sonra mən indi yadımdadır ki, necə belə bir zalda oturmuşdu belə kare. Perimetrinə oturmuşduq, skaneykalarda, orada dərs keçirdik. Birdən tufan kimi deməli, qapı açıldı, tufan kimi içəri girdi. Beretkada, beretdə, eynəkdə, bir qolu da, obrisi qolundan gödək bir insan. Girdi içəri, onun da ağızı da 3-4 nəfər. Girdilər, belə baxdı və diqqətini saxladı, mənə dedi, bax bu oğlan.
Mən qalxdım ayağa, başa düşmədim bu nədir, bu nə deməkdir. Dedi, bax, bu sabahları gəlsin. İndi kimdən soruşuram? Deyirəm ki, dedim, soruşdum, dedim, bu kimdir sonra? Dedilər ki, bu Hüseyin Seyidzadədir. Məşhur rejissor Hüseyin Seyidzadədir. İndi bu nəyə görə çağırırlar bunu, məni tam, nə istəyirlər, mən nə deməliyəm, nəyə deməliyəm? Səhərsi günü gəldim kinostudiyaya və orada çəkiliş qrupuna daxil oldum və mənə təklif elədilər, mənə təqdim etdilər ssenarini və rol bu ssenaridə. Ssenarinin adı Qatır Məmməd idi, rusca yazılmışdı, mən oxudum, onu oxudum və dedilər, oxumaqdan qabaq dedilər, orada fikir verin, pasilni malçik, yəni deməli, məktub aparan, zərf aparan oğlan. Atın üstündə, deməli, minir ata oğlan, onu göndərirlər, bu zərfi aparır, kiməsə verməlidir, yolda bunu vururlar. Hüseyin Seyidzadə həqiqətən də bütün qəlbi ilə sənətinə, xalqına bağlı bir adam idi. Belə olmasaydı, Raç Kapurun dəvətini qəbul edib Hindistana gedər, vəd edildiyi kimi filmləri dünyaya çıxarlardı. O bu təklifi qəbul etmir. Doğma vətənini, Azərbaycanını başqa ölkəyə dəyişmir. Burada qarşılaşdığı haqsızlıqlara, ədalətsizliklərə, maniyələrə, ağrılara baxmayaraq, millətinə, xalqına, vətəninə bağlı bir sənətkar kimi yaşayır və həyatını bu cürdə başa vurur. Bu hadisə Hüseyin Seyidzadənin kino taleyində aldığı ən böyük zərbə oldu. Növbəti zərbə Dərviş Parisi Partladır filmi ilə bağlı olur. Bu filmdə bugünə qədər hələ də naməlum qalan səbəblərdən Hüseyin Seyidzadənin əlindən alınır. Bütün bu haqsızlıqlar, mənəvi zərbələr onu yormağa, sağlamlığına həddindən artıq ciddi ziyan vurmağa başlayır. Dəli Kürdən düz 9 il sonra Hüseyin Seyidzadə sonuncu filmini, Qaynananı çəkir. Qaynana filminin ssenarisini Əjdər İbrahimov və Margarita Maliyeva Məcid Şamxalovun eyni adlı piyesi əsasında yazmışdılar. Əsər Azərbaycan teatrının səhnəsində tez-tez oynanılırdı. Amma təbii ki, filmin uğurunu və tamaşaçı sevgisini nə iləsə müqayisə eləmək mümkün deyildi. Sağ olun, çox sağ olun. Azərbaycan Dövlət Kinematografiya Komitəsinin 5-ci mərtəbəsində filmə baxış keçirilirdi. Hər kəs Seyidzadəyə yaxınlaşıb onun əlini sıxırdı. Xaricdə filmin reklamına özü ağırlığında pul xərclənir və bunun müqabilində 10 qat qazanç götürürlər. Biz isə solğun plakatlarla keçinirik. Halbuki ən yaxşı filmlərin də reklama ehtiyacı var. Məşhur Hind aktyoru və rejissoru Raç Kapur mənim filmlərimə baxandan sonra elə həmkarlarımın yanında dedi ki, gəl gedək mənimlə Hindistana, orada səni milyoncu edəcəm. Mənim üçün filmlər çəkərsən. Ona təşəkkür edib bildirdim ki, qürbətdə yaşaya bilmərəm. Bir sənətkar kimi öz xalqım üçün hələ az iş görmüşəm. Bu doğma xalqıma orada Rəşid Beybotovun deməli səfəri haqqında film çəkilmişdi. Sənədli film çəkmişdi Hüseyin Seyidzadə. Özü də çox gözəl çəkmişdi. Yəni sənədli və bədii üsullarla o filmi çəkmişdi. O film yox idi. İndi mənim yadıma gəlmir o film harda idi və o yeri də öyləndi, onu bir saat deyim kim götürmüşdü, necə olmuşdu, nətər olmuşdu. Amma onu mən tapdım. Məndə də bir xüsusiyyət var ki, məqsəd ki qoydum qarşımda, böyük məqsəd, xırda məqsədlərdən söhbət getmirdi. Ona mən mütləq nail olmalıyam və nail oldum, o filmi tapdım.
ve demeli Rəşid Beybutovun ailəsini dəvət etdim ve ilk nümayiş oldu Nizami Kino Teatrında o filmin nümayişi ve o nümayişi de özüm demeli o filmi özüm təqdim etdim. O vaxtları mən nazirlikdə işləyirdim Mədəniyyət Nazirliyində. Bax belə Hüseyin Seyidzadə çəkdiyi hər bir film mənim aləmimdə bu hadisədir. Mənim aləmimdə hadisədir. Köroğludan tutmuş. Köroğlu. Ola bilər ki, indi hansısa film belə tam, bəlkə də 100% amma alınmayıb ola bilər də. Belə deyək ki, indiki baxışdan, bugündən deməli baxsaq o vaxta, bəlkə tam alınmayıb. Amma hər bir filmdə elə epizod var ki, ya da elə epizodlar var ki, onlar dərslikdir. Hüseyin Seyidzadə bu filmi çəkməsəydi, o Məcid Şamxalovun qaynana piyesi bugünə gəlib çatmayacaqdı. Bugünə gəlib çıxmayacaqdı. O filmi çəkdi, o filmi çəkdi və o qaynana deməli məsələsi bugünə gəldi, çatdı və oldu populyar. Hüseyin Seyidzadənin sevdiyi bir xanım vardı. Onunla Moskvada oxuyub işlədiyi zaman tanış olmuşdu. Hətta bir oğulları da dünyaya gəlmişdi. Amma sonra hansısa səbəblərdən onlar bir yerdə yaşamadı. Və Hüseyin Seyidzadə ömrünün sonuna qədər ailə qurmadı. Zərif bir ki kəsdir, çiçəkdir. Solmaz qardan, yağışdan, keçər qayadan, daşdan. Hüseyin Seyidzadə həyatla xəstəxanada vidalaşdı. Onu haldan salan ürək ağrılarına baxmayaraq, yaşayıb yaratmaq eşqi ilə hər gün kinostudiyaya gəlib gedərdi. İşləməkdən yorulmurdu. Amma yenə də xoşa gəlməz hadisələr, ünvanına deyilən haqsız iradlar, ədalətsizliklər hər addımda onu izləyir, işinə mane olurdu. Günlərin birində kinostudiyadakı iclasda yaranmış münaqişə vaxtı ona deyilən haqsız iradlara ürəyi dözmür və səhhəti pisləşir. Bir ay xəstəxanada müalicə olunur. Evə getməyinə bircə gün qalmış, ürəyi partlayır. 1979-cu il iyunun 2-sində 70 yaşını tamamlamağa 4 ay 13 gün qalmış. Ölüm də onu haqsızlıqdan qurtara bilmir. Onun ölümündən çox adam xəbər tutmur. Elə bu qara xəbərə dözə bilməyəcəyindən qorxub, qoca anası Ruqiyyə xanımdan oğlunun öldüyünü gizlədirlər. Onun ölümü də çox qəribədir. Bilirsiniz, bu insan həyata gəldi ağrılarla. Hə, indi bax, mən yadıma düşdü ki, mən onun haqqında bir dəfə məqalə yazanda başlığı belə qoymuşdum özünün sağlığında və o da baxıb demişdi ki, sən necə bunu fikirləşdin? Dedim, sizin taleyinizi öyrəndikdən sonra mən qərara gəldim ki, məqalənin adı ancaq belə olmalıdır. Ağrılı taleyi olan xoşbəxt sənətkar Seyidzadə elə də qaldı bizim tariximizdə. Onun axırıncı dəfə Natəvan filmini çəkmək istəyirdi. Senari də hazır idi, rejissor da hazır durmuşdu və iclasların birində kinostudiyada yığılmış insanların içərisində orada bir mübahisəli məsələ düşür ortaya və bir xanım orada tamamilə ona Seyidzadəyə yaraşmayan deməli ona iftiralar söyləyir. Və Seyidzadənin ürəyi orada çox pis vəziyyətə düşür, infarkt alır hələ oturduğu yerdə. Və onu aparırlar xəstəxanaya və o xəstəxanadan yalnız onun cəsədi çıxır. Adi qəbristanlıqların birində səssiz, səmirsiz, sakitcə dəfn olunur. 1988-ci ildə buraxılan Azərbaycanın kinorejissorları kitabına da adı salınmış. Hüseyin Seyidzadənin bir arzusu vardı.
Xan qızı Xurşudbanı Natəvan haqqında bədii film çəkmək. Deyilənə görə hətta bununla bağlı ilk cızma qaralarını da yazmışdı. Sadəcə zaman imkan vermədi. Onda o vaxtı belə texnika, bax belə aparatlar yox idi. Yox idi, amma Hüseyin Səyidzadə yaradırdı. Onda bir şey də vardı, bilirsiniz, belə icad eləmək. İcad eləmək qabiliyyəti onda vardı, icad eləmək. Yəni, çəkilişdə elə birdən şərait yaradırdı ki, elə bir ki, insan deməli meşəli ilə aparırlar insanı. Biri yaralını aparır, elə bir meşəli ilə gedir. Götürürdü, amma hərəmizə bir də budaq verirdi. Oradan nə bilim, nəsə bir toz tökürdü yuxarıdan, buradan nə inirdi, buradan aşağıdan üstü gəlirdi, buradan belə çox icad. O vaxtın insanları çox icad eləməyə bacarırdılar. Yəni o vaxtları indiki texnika yox idi, amma indiki o effekti, yəni o real effekti də, o realizmi onlar yaradırdılar öz nətər deyim sizə, fantaziyalar vasitəsilə icad edirdilər onu. Ona görə mən çox deməli fəxrlə deməli bu sözləri dedim. Əlbəttə indi yada salsam çox məqamlar yada salaram Hüseyin Seyidzadə haqqında. Amma bir şey sonda deyim sizə. Sonda bir məsələni sizə deyim. Hüseyin Seyidzadə çox mübariz və xarakterli insan idi. Və o nə çəkdi bu kinoda? Yəni kino çəkməyə demirəm. Yəni bax bütün bax bu hadisələr cəryan edən, bütün bu çətinlikləri keçirdi. O vaxt da çətinliklər var idi deməli kino aləmində. Hə. Və bir gün o gəldi mənim anamın iş yerinə və dedi ki, sizin oğlunuz yaxşı sözlər dedi mənim haqqımda. Ki çox istedadlıdır, çox belə, yəni o nə vaxtsa bəlkə elə ən deməli nətər deyim sizə, ən yüksək səviyyəli rejissor ola bilər. Amma mən sizdən xahiş edirəm, qoymayın onu, bax bu sənətə, qoymayın gəlsin bu sənətə. Anam soruşdu ki, niyə siz bunu deyirsiniz? Deyir, çünki mən istəmirəm ki, mən çəkdiklərimi o da çəksin. Hüseyin Seyidzadə özü haqqında həmişə deyərdi. İnsan dünyaya ona görə gəlir ki, yaşasın, çalışsın, nəyinsə naminə mübarizə aparsın, xoşbəxt olsun. Amma mən anadan olandan taleyimlə əlbəyaxadayam. Neçə ömür yaşatacaq könüllə səni? Sabrımla gülüzler.